Dişlerin eline yürüsün. Zirkon da hayatım ona göre. Baktı. Ağlığına göre değil. Sen zirkon da hayatta kimin dişler anadan gelme böyle olur. Kim bir mənim dişim anadan gelme böyle de usturağa basır. Diyen gör. 70 manat da 70 manat. Sen günü günden iyi becerirsin. Çok sağ ol aşkım. Minnettar. Ciddiyim. Hele bu ne istiyor? Ne yazıp ciddiyim. Tanış olmak isteyen takip atsın. Sen Allah nigar kuşumu da götürdü uç buradan. Amcalıya bak he. Bımı bu çok sağ ol. Sen bizim videomuzu paylaşsan sen ağzı bak oku. Az mıtık. Bu da gel. Senden bir de mənim mesaj yazsın. Canlını bağlayaram. Gidip bu kayıt videonu paylaşarım. Ağzı bası çarama. Eşittin beni az. Mıtış. Eşittin az. Bımı bu çok sağ ol. Bakıram yukarıdan. Senden mənə bir de mesaj yazsın. Üçümüzü de. Göydə göy uşağı yerdə qız uşaqları. Paylaşıb biabır eləyərəm. Eşittin məni. Baxıram ona qədər sayıram. Səndən mənə çıxıram bacanlıdan. Məni blok atmasan. Səndən mənə mesaj gəlsə. Var yoxuna nələt bir dəqiqə paylaşıram. Bir. Çox sağ ol hədiyə üçün. İki. Üç. Dörd. Beş. Gözləyirəm. Altı. Yeddi. Səkkiz. Doqquz. On. Va belə ağıllı. Ağzını cıraram. Tula. Başım oyuna karışıb. Çox uzun dili çıxıb. Allah hamd olsun bir de oyun qutarsın. Narahat olmayayım. Sıçacağım lazım olan ağzınıza. Ölürəm. Fikrim prosto oyunda qalıb. Bu niye böyle cük-cük edir ya? Səhv keçirdi oraya. Ekran tıklayın uşağı. On padruğa yenə dəxili var. Ay limon. Padruğa yenə dəxili var. Verişdəyəm ona görə normal necə anlatmıram. Verişdə olanda hamı elə olur. Bilsəm gələrsən. Ekran tıklayın zəhmət olmasa. Yo dalaşmamışıq. Niyə dalaşırıq? Elay neler dedi menden? Elə de deyirsiniz ki filan kez senden neler dedi? Az menden neler diyecekler ki? Neler diyecekler? Benim neyim var neyimi de deyirler. Ay ağzımıza sıçım. Benim nelerimi diyecekler? Nelerimi diyecekler az benim? Nelerimi diyecekler? Benim götümü yiyecekler. Nelerimi diyecek? Sıçtığım poku yiyecekler. Benim nelerimi diyecekler? Amcallalar. Ağzımıza sıçım. Çok ayıp. Düz deyirəm de mənim neyimi deyəcəklər. Deyəcəklər, yiyəcəklər. Gözlüyüm bir dəqiqə şey, WhatsApp'da yazırlar mənə. Gəl əminə. Danışın bir dənə. Görün nə istəyir. Dəstəkçisən dəstəkçiliyi bil də. Sənə lazımdır nə edirəm, nə edirəm. Zəhləm gedirəm mənim belə şeydən. Jetonu bat da. Can atış nə qarşısın. Hə, danışıram papuşla. Danışıram. Kimisi tarafı tuturam, yaltaq oluram. Dalaşıram, dalaşqan oluram. Valla sizə çatmır ya, mən neyiniz. Mən çatmır ki, mən sizinlə necə danışım? Mən çox maraqlıdır. Necə danışım sizdən? Yaxşı eləmsən Aytan. Saçım belə süpürdü. Hə, özüm uzadıram. Qaynaq eləmək istəyirəm, prosto eləməyəcəm. Gözləyəcəm, qoy uzansın. 3-4 ay əziyyət çəkəcəm, eybi yox. Qaynaq edirəm, saçım tökülür. Uşağımın poxulsun sənin ağzıbı. Belə saç sənə yaraşır, çox sağ ol. Nasıl olmalı, niye yazılamıyor?
Yaraşmır, səni qoca göstərir. Nə dəxli var ki? Yaraşdı, yaraşmadı. Saçım budur, neyim? Uzanana kimi gözləyəcəm. Bugün kimi dövdü, avlan çıxdı, ayağım da sana. Olsuz da qocasan da. Mənim 31 yaşım qocayamsa, sənin anam vaxşı kaftardır. Ölüb ayaq üstə, qırxı çıxıb anamın. Lələndi onda anam. Yaxşı, elə bil bunun 31 yaşı olmayacaq. Maydıllaq. Mənim 31 yaşında qocayamsa, anam nədir, kaftardır. Kica, qocadır da onsuz da. Qoca sənin nəslündür. Qaşqaldıq. Paxıl qancıq. Ki sənin paxıl başıma. Uy, Allah ölürəm. Bilət ayağım tızılır. Ay, zəhləm gedir tızılamaqdan. Babuş, sən tədvən əhlət, babuş. Ağladım, getdim, yığdım, gəldim, canlım düşdü. Jeton istəyir. Ay, bilət ayağım, 100 dəfə dedim ki, yuxarıda yaz oxuyuram. Yığma işim var, yığma işim var. Ay, bilət ayağım. Salam, salam. Ay, Allah, ayağım tızılır. Hə, dizimin altına qoydum, ayağım tızılır. Hə, jeton istəyir. Kimsə jeton attırırdı, məndim yoxumdu. Satırdı deyəsən alırdı. Yaxşıyam, ay Şahmar, çox sağ ol. Söyüş. Dozumuzu aldıq. Mən söyüş söymürəm ki. Ekran tıqlayın uşaqlar, nə qədər adı boyatıram. Ay Allah, nə qədər gedirlər mənə istəyə atıram. Ay Allah, mən bunların keşfətini hardan düşürəm. Ay, bülə. Yaxşıyam. Spandayıq da ona görə birdən qalxacaq canlı. Yox, məndə çatmır. Anamda çatır. Bayaq ki qaydı. Hədə spandadır, gec qalxır. Babuşa görə bağladım da. Yığma işim var, yığma işim var. Yox, mən qız bürcəyəm. Özümə baxmağa başlamışam deyəndə ki, mən maydıllağam, hər gün evin içində bəzənim oturum. Mən canlı atıram deyə, bütün günü uxlatqı elib bəzənib oturmalıyam. Mən klientə çıxıram, müştəriyə çıxıram, əraq dağıram, kişi axtaram. İndi verişə gedirəm, bəzənirəm məcbur. Maydıllağam, mən bütün günü bəzənim oturum evin içində, özümə baxırsan deyəndə. Nə var mənim evin içində bütün günü? Mən gedə evin içində bütün günü gözümə quş çəkib, tananlı, mananlı vurub oturmalıyam ki, canlıdayam. Evin içində mən evdə olanda sadə siz necə evin içində mən deyilə. Siz də çölə çıxanda bəzənirsiniz. Ana göy evin içində bəzənib oturursunuz ki. Evin içində cındırıbızdan cın ürkür sizin. Cındırıbızdan cın ürkür. Başınızın özünüzün yağı adamın üstünə gəlir. Paltarınızın cındır adamın üstünə gəlir. Elə danışırsınız ki, elə bütün gün siz evdə bəzənib oturursunuz. Şahsız, şah balasız. Ətimi tökürsünüz, ey Allah and olsun. Siz necə oturursunuz, mən deyilə otururam da. Fərqim sizdən odur ki, canlı atıram. Mən canlı da oturam, deyər ki, bəzənib oturmalıyam burada. Boy. İndi verişə girdirəm deyə bəzənirəm. Mən evdə belə oturmaq xoşlamıram. Hə, nəyə lazım? Geyin, keçin, bəzən düzən otur. Hə, nə oldu ki? Hər gün adam makyaj eləyəndə üz qocalır, dəri qocalır, nə günə qalır. Nəyə lazım? Nə lazımdır? Ağzı var bütün poxu. Ay bilə, nə qədər adı bayatdım, ay Allah. Neyse, şələ, mən zəlləm.